Bəhman Məmmədov, Bakı Mühəndislik Universiteti Riyaziyyat İnformatika bölməsinin baş müəllimi. Biz bu gün burada riyaziyyatın tədrisi üsulları adı altında iştirak edirik. Bakı Mühəndislik Universitetini təmsil edirik. Buradakı məqsədimiz orta məktəblərin şagirdlərimizə riyaziyyatı daha asan, daha cazibəli şəkildə, daha əyləncəli şəkildə necə öyrədə bilərik. Onun üçün layihələr hazırlamışıq və onlar burada biz təqdim edirik. Çox mükəmməl, çox rahat, cəzbedici layihələrimiz var və biz burada onları burada təqdim etməyə çalışırıq. Amma bu onun qabiliyyət və bacarığıdır. Bir az onu çox yüklədiyimiz vaxt deyirdi ki, şagird hər şeyi itirə bilər və içindəki bütün bildikləri belə yadına qalar, içində heç şey qalmırdı. Və bunun adı olmuşdu Pifaqor stəkanı. Hörmətli müəllimlərimiz, hörmətli dinləyicilərimiz, biz sizi salamlayırıq və biz bu gün yenə müəllim-şagird dialoquna aid bəzi məsələləri müzakirəsinə bərabər bunları müzakirə edəcəyik. Gözəl insanlar, birincisi birbaşa mövzuya başlayaq, ən gözəli birbaşa mövzuya giriş edək. İlk günlərdə gözəl insanlar, gözəl müəllimlərimiz ilk günlərdə şagirdlərinizlə hər tərəfli tanış olun. Baxın, hər tərəfli. Yəni, burada şagirdin adını, familiyanı soruşun, nə bilim, maraqlı bir şeylər soruşa bilərsiniz. Amma çalışın ki, həmin vaxtı şagirdin atası və anası haqqında hər hansı bir məlumat almayın. Ola bilsin ki, birinin atası olmamış ola bilər, onda ciddi bir sıxıntı əmələ gətirmiş ola bilər. Birisinin anası olmamış ola bilər, ciddi bir sıxıntı əmələ gətirmiş ola bilər. Anası, atası bir yerdə olmamış ola bilər, ciddi bir sıxıntı əmələ gətirə bilər. Atan harada işləyir? Anan harada işləyir? Ola bilsin ki, birinin atası, nə bilim, çox önəmli bir yerdədir. Birinin atası isə fəhlədir. O şagird onu utandırmamaqda çox fayda var. Şagird, kiçik yaşdakı şagirdlər halal zəhmətlə, baxın, halal zəhmətlə qazanan pulun çox önəmli, çox vacib olduğunu inanmamış, bilməmiş ola bilər. Yəni, şagirdlər üçün bu çox önəmlidir. Yəni, biz onları soruşarkən, yay tətilini harada keçirdin? Yay tətilində getdim Avropada istirahat elədim deyənlər də ola bilər. Ya da ki, mənim kimin heç nə xırdalanda qaldım da demiş olanlar ola bilər. Bunun üçün də cümlələrə çox diqqət edirik. Şagirdlərimizə hər tərəfli tanış oluruq. Özümüz də təqdim edərkən, şişirtmədən, döyütmədən, mən filan yerdən məzunam, mən filan yeri belə qurtardım, filan yeri qırmızı diplomla, filan yerdə qızıl medal, bu şişirtməyə ehtiyac yox. Onsuz da şagird bilirsiniz, sizi görəcək, sizi tanıyacaq. Bunun üçün də qürurlanmadan biz özümüzü təqdim etməyi bacarmalıyıq, etməliyik yəni. Şagirdlərə adları ilə müraciət edin. Hər bir insan demişdi ki, keçən videolarda dedi ki, hər bir insan özünlə, özünə, öz adı ilə müraciət etməkdən xoşu gələr. Tədris ilinin ilk illərində, gözəl insanlar, tədris ilinin ilk günlərində şagirdlərin siyahısını alın. Çox mükəmməl bir metod deyirəm. Şagirdlərin şəkillərini də götürə bilərsiniz idarədən. Adı, şəkil. Adı, şəkil. 3-4 uşağın həm adını, həm də şəkilini əzbərləyin. Dərsə girərkən həmin şagirdin simasını bilib, ona adı ilə müraciət etdiyiniz vaxt, müəllim məni tanıyır, müəllim məni tanıyır. Bu formada siz 10-0 qabağa çəkmiş olarsınız. Bu da çox önəmli. Yəni, bu metodu da edin. Və yaxud da ki, şagirdlərə, gözəl insanlar, ey, sən, arxadaşım, yaşıl gözlü, ey, uzun oğlan. Bu formada müraciətlər etməyin, şagirdlər onda özlərini bir canlı varlıq deyil, bir əşya kimi görmüş olacaqlar. Buna da diqqət etmək lazımdır. Adla müraciət çox önəmli. Gözəl insanlar, Kartacalı komandir Hannibal, eşitmişsiniz. O, belə bir rəvayətə görə Hannibal öz ordusundakı bütün əsgərlərin adlarını əzbər bilirdi. Nə qədər bir orduda nə qədər bir əsgər olmuş ola bilər? 100 min mi? 100 min insanın adını əzbər bilirdi. Bir sinifdə 30 nəfər uşağın adını əzbərləyə bilmirlər, bu da çox önəmlidir. Adların qarşısında bəy, xanım, belə bitdilə, nə bilim, bizim milli şeyə nə uyğundursa, ürəyinizdən nə keçirsə, onlara bir təqdir edici adın qarşısında, sadəcə adı ilə də müraciət edə bilərsiniz, amma adın qarşısında bəy, xanım tipli demiş olursanız daha gözəl olmuş olar. Məsələn, Rüstəm bəy,
Bəhman bəy. Və yaxud da ki, nə bilim, Arzu xanım, Solmaz xanım, Gülər xanım, Aysıl xanım, Nurana xanım, Çinarı xanım, Nərmin xanım, Nəzrin xanım. Deyin yəni. Baxın, alışdırmaq məqsədilə bunlar dedik. Həsən bəy, Fuad bəy. Adın qarşısının sonra bəy. Problem deyil, yəni biz o bəy dövrü deyil, yəni normalda bəy, indi bu, hər kəs bəydir, yəni heç bir problemi yoxdur. Biz bu gün sizə hər şey ziddi ilə bilinər adlı bir mövzuda çıxış eləyəcəyik. Və səhnə qarşımızdadır. Allah heç mə birinci çıxış eləmək qismət eləməsin. Bu gün bizə qismət oldu, nə hikmətsə. Burada bizim əsas məqsədimiz nədən ibarət olacaqdır? Hər şey ziddinə bilər. Bəzən biz olur ki, öz doğruluğumuzu birbaşa ispat eləyə bilmirik. Bunun əksini fərz eləyirik. Riyaziyyətdə buna əksini fərz etməklə ispat deyilir. Bir misal verəcək olsaq, məsələn, irrasional ədədləri ispat eləyə bilmirik irrasional olduğunu, amma bunun yalan olduğunu çox rahat ispat eləyə bilirik. Görürsən, biz bəzi hadisələrə, bəzi şeylərə tərsinə baxsaq, o zaman nələrlə qarşılaşacağıq? Yəni, alışqanlığımızdan kənara çıxa biləcəyikmi? Məsələn, biz birinci misal verə bilərik gözümüzdən. Gözümüz təsəvvür eləsək ki, indikindən iki dəfə daha çox görür. İti görmə qabiliyyətindən söhbət gedir. O zaman nə olacaq? Biz adi bir yeməyi belə yiyə bilməyəcəkdik. Nə görə? Çünki ağzımıza apardığımız qaşığın üstündəki mikrobları görəcəkdik. Və yaxud da ki, təsəvvür eləyək ki, bizim qulağımız indikindən daha çox eşidir, üç dəfə, dörd dəfə daha çox eşidir. O zaman nə olacaqdı? Bakı şəhərində hər hansı bir siqnaldan biz evimizdə yata bilməyəcəkdik. Nəticə etibarilə odur ki, biz alışdığımızdan kənara çıxmalıyıq. Biz qaranlığın nə olduğunu işıq vasitəsi bilirik. Təsəvvür edək ki, günəş genişləndi, gəldi, yer kürəsinin hər tərəfini əhatəyə aldı. Hər tərəfdə işıq var, hara baxırıq, günəşlər vardı. Biz o zaman nə olacaqdı? Səhərdən axşama qədər 24 saat ərzində, ki o vaxt 24 saat olacaqdı, olmayacaqdı, o da bəlli deyil. Biz qaranlığın nə olduğunu bilməyəcəkdik. Qaranlığın bilməyimiz üçün bizim işığa ehtiyacımız var. Yəni, hər şey nəticə etibarilə ziddi ilə bilinir. Və yaxud da şey təsəvvür eləyək ki, hər gün səhər dururuq, günəş çıxır, hava gözəldir, günəş çıxdı, ay var və s. Bir gün səhər duraq ki, günəşin 5-i buradan çıxıb, 10 dənəsi buradan çıxıb. O zaman nə olacaqdı? O zaman yer kürəsində bir dənə ateist qalmayacaqdı. Demək ki, biz alışqanlığımızın kənarına çıxmalıyıq. Əslində, bir günəş belə bizə qəribə gəlməsi lazım olan bir şeydir. Bizim mövzumuz haqq olaraq keçir. Deyirik ki, həqiqətlə yalan, haqqla doğruluq, yalanla doğru qiyamətə qədər bir-birinə mübarizə aparacaq. Görürsün, bu qiyamətə qədər davam etmək doğrumu? Təsəvvürlə ki, həqiqət yalan üzərində qələbə çaldı və yaxud da ki, yaxşılıq pislik üzərində qələbə çaldı. Nə olacaq o zaman? Yaxşılıq özü ilə ziddiyyətə düşəcək. Pis yoxdur ki, buna yaxşı deyilsin. Və yaxud da ki, pislik təsəvvürlə ki, yaxşılığa qələbə çalmış oldu. Nə olacaq? Yaxşılıq yoxdur həyatda. Yaxşılıq yoxdursa o zaman pislik özünə ziddiyyətə düşəcək. Özünə ziddiyyətə düşmək olmasa da artıq nədir? Bir partlama səbəbi olmuş olacaq. Demək ki, heç bir zaman yaxşılıq pisliyə qalib gələ bilməyəcək, pislik yaxşılığa qalib gələ bilməyəcək. Müəllim, qışla yayın qucaqlaşdığı əldir. Tikanlar arasında güllər toplayandır. Önünə dəmirdən səç səksələr də dişi ilə dələndir. Ətrafdaşları gülə, ətrafı gülüstana çevirəndir. Millətinin dərdi ilə izdiraplı yaşayandır. Komandirin əsgərlərə ayağa qalq əsgər. Azərbaycan gəlir, dediyi insandır. Silahı qələmi, qalxanı bilidir. O, qanı ilə ağac yetişdirəndir. Dağları oymaq lazım olsa, iynə ilə oyandır. Nadanlığın, cəhalətin kökünü çürüdəndir. Vətən uğrunda qandan irindən dəryalar keçib getməyə hazır olandır. Bütün insanlığı, bütün varlığı sevəndir. Mənfəətlər onların limanlarına yaxınlaşmayan gəmilərdir. Fırtınalanlarda sığınacaqları limanları kitablardır. Müəllim, özünün də ehtiyac olduğu halda
hər zaman başqasına kömək etməyə hazır olandır. Müəllimin bütün dərdi şagirdləri, vətəni, millət olduğuna görə, o tək başına bir millətdir, o tək başına bir dövlətdir, müəllim tək başına Azərbaycandır. Bir müəllim bərabərdir, bir dövlət. Bugün mən həyatımda bütün varlığımla, keçdiyim həyat yoluyla məktəbə borçluyam, müəllimə borçluyam.
peşəkar idarəçi, təlimçi Fəxri Ağayevi diqqətlə izləyin. Salam, Fəxri müəllim. Salamlar. Necə düşünürsünüz, bu gün gənclərin kariyerə qurmasında əsas maneələr, problemlər nədir? Mən təşəkkür edirəm dəvətiniz üçün. İlk öncə mən bir neçə ümumi baş verən içində yaşadığımız dövr haqda fikirlərimi bildirmək istəyirəm. Birinci növbədə Azərbaycanda iş dünyasında çox ciddi dəyişikliklər baş verməkdədir və bu dəyişikliklər sürətlə davam edəcək məcburi şəkildə. Şirkətlərimizin, sahibkarlarımızın və iş dünyasının qərar vermə mexanizmindən tutmuş işə götürülən insanların xüsusiyyətlərinə qədər bir çox məqamlar dəyişir. Hesab edirəm ki, uzun müddətdə, qısa müddətdə deyil, uzun müddətdə Azərbaycan əmək bazarı və əsasən də savadlı gənclərimizin şikayətlərini aradan qaldıracaq bir dövr içinə girmişik biz. Çünki indiyə qədər Azərbaycanda iş dünyasında bizim savadlı və bilikli gənclərimiz day-day dediyiniz məfhum daxil olmaqla bir çox məqamlardan şikayət edirdilər ki, iş dünyasında savad, bilik, təcrübəyə əhəmiyyət verilmir. Bu məqamlar yavaş-yavaş aradan qalxmağa başlayıb. Gənclərimizin hansı çətinlikləri var iş axtarmaqda? Mən bu mövzuda mən təklif edərdim ki, biz bir öncə ölkədə iş dünyasında baş verən, ölkədə mövcud olan reallıqları gözdən keçirdək. Birinci reallıq iş dünyasında orta və böyük şirkətlərimizdə əsasən budur ki, nepotizm var, yəni qohumbazlıq, yerlibazlıq və hansısa regionumuzdan olan bir gəncimizin əgər qüdrətli və ya güclü bir tanışı yoxdursa, daydayı yoxdursa, onun iş tapma ehtimalı ciddi şəkildə azalmış olur. Bir digər məqam, bizim ali təhsil ocaqlarımız bilik və müasir savad baxımından gənclərimizi iş dünyasının tələb etdiyi səviyyədə hazırlamırlar. Bu çox ciddi nöqsandır və 4 il ərzində universitetdə oxuyan və özünü bilikli zənn edən bir gəncimiz iş dünyasına gəlir və görür ki, onun bilikləri iş dünyasının tələblərinə heç bir şəkildə uyğun deyil. Bir digər məqam reallıq ölkədə budur ki, iş dünyasında əmək bazarı bütün dünyada, bütün ölkələrdə olduğu kimi tələb təklif baxımından tələb azdır, təklif çoxdur. Yəni, biz iş dünyasında olan insanlar insanları, işçiləri seçmə lüksu. Bugünün proqramı ilə tanış etmək istəyirəm ki, bugün günün birinci hissəsində iki özəl çıxışımız və milli keyslər paneli olacaq. İlk olaraq foruma özəl çıxış hazırladığı üçün Fəxri Ağayevi səhnəyə dəvət edirəm. Milli marketing forum və buna bənzər tədbirlərimiz, mən hesab edirəm ki, bizim iş dünyamız, gənc mütəxəssislərimiz və peşəkarlarımızın hər tərəfli inkişafı baxımından olduqca vacib tədbirlərdir və mən buna görə də bir azərbaycanlı və peşəkar idarəçi olaraq bu kimi tədbirləri təşkil edən həm dostlarımıza, həm onların gənc komandalarına dərin təşəkkürümü bildirirəm. Mənim çıxışım müasir bugünkü Azərbaycan iqtisadi reallıqlarında şirkətlərimizin strategiyaları və peşəkar idarəçi xüsusiyyətləri haqqında olacaq. Öncəki dövrdə, iqtisadi dövrümüzdə bizim biznesimizin və iş dünyamızın üç əsas səhvləri və sıxıntıları vardı. İş dünyamızda olan sahibkarlarımız uzun müddətli düşüncə tərzi yox idi. Hər şeyin olduğu kimi, öncəki dövrdə olduğu kimi davam edəcəyini düşünüb inanırdılar və şirkətlərimizin bünövrə və immunitetinə hər hansısa bir yatırım edilmirdi və ancaq iki şöbə, iki istiqamət düşünülürdü. Satış pul gətirən və mühasibatlıq pul hesablayan pulları sayan. Bugün bizlər artıq sizlərlə tamamilə yeni və fərqli bir özünə məxsus şərtləri olan bir iqtisadi dövr içindəyik. Ölkədə olan pul kütləsi, müştərilərimizin psixologiya və davranışları, banklarımızın kredit siyasəti kimi vacib məyyarların tamamilə öncəki dövrdən fərqlənməsinə və
dəyişməsinə baxmayaraq, hələ də bizim əksər şirkətlərimizin öncəki iqtisadi mərhələnin idarəçilik texnika və alətlərindən istifadə etməsinin şahidi oluruq. Hesab edirəm ki, bundan sonrakı növbəti iqtisadi mərhələdə bizim şirkətlərimizin uğurlu olmaları üçün öz strategiyalarında üç ana məqamı diqqətə almalıdırlar. Bir, daha öncəki dövrdə uzun illər məntiqi, intuitiv tərzdə idarə edilən şirkətlər üçün artıq elmi və peşəkar idarəçiliyə keçmə dövrü gəldi və bu, istəsək də, istəməsək də qaçılmazdır. Marketing, insan resursları, maliyyə, logistika kimi istiqamət və sahələrdən peşəkarları şirkətlərə dəvət etmək məcburiyyətindəyik artıq. İki şirkət düşünün, birinci şirkət olduğu kimi fəaliyyətinə davam edir, dəyişmir, yeniliklər və fəaliyyətində inkişaf etmir, ikinci şirkət işə mütəxəssisləri və peşəkarları cəlb edir və ən əsası o mütəxəssis və peşəkarlara sərbəstlik və səlahiyyət verir. Peşəkar həyatımızın bütün mərhələlərində biz davamlı bizimlə eyni yaşda olan insanlarla rəqabətdə oluruq. Mən hesab edirəm ki, bizlərin peşəkar həyatımız universitet illərindən birinci kursdan, ilk dərsdən başlayır və bütün dövrlərimizdə, peşəkar həyatımızın bütün dövrlərində həm tələbəlik illərində, həm universitetdən məzun olduqdan sonra, həm gənc mütəxəssis, gənc idarəçi və ya üst idarəçi olanda biz davamlı bizimlə eyni yaşda olan insanlarla rəqabətdə olduğumuza görə bütün dövrlərimizdə biz özümüzə bir əsas sualı verməliyik. Mənim kimi eyni yaşda, eyni statusda və eyni iddialarda olan insanlarla fərqləndirən hansı xüsusiyyətim var? Mən hesab edirəm ki, bir insanın sahəsindən asılı olmadan Azərbaycanda tələb olunan mütəxəssis və əməkdaş olması üçün üç ana peşəkar xüsusiyyətə malik olmalıdır. Birinci növbədə sahəvi biliklərdir. Öz seçdiyi sahəsində insan bütün yeni məlumatlara, bütün yeni bilik və savada malik olmalıdır. İkinci çox vacib məqam peşəkar xüsusiyyət olaraq sosial vərdişlərimizdir. Qarşımızda olan insanlarla, tabiçiliyimizdə olan əməkdaşlarla, üzləşdiyimiz müştərilər, onların hamısı ilə biz ünsiyyət bacarıqlarına malik olmalıyıq. İnsanları anlayıb və doğru dinləyə bilmə qabiliyyətimiz olmalıdır və ən əsası, etdiyimiz işlər və əldə etdiyimiz nəticələri doğru şəkildə, məntiqli, ardıcıl və sistemli formada təqdim etməyi bacarmalıyıq. Hazırda əməkdaşlardan ən çox tələb edilən bacarıq mən hesab edirəm ki, davamlı inkişafa meyilli olmaq və davamlı inkişaf açıq olmaqdır. Dünya bütün sahələrdə iş dünyası xüsusiyyətlə böyük sürətlə inkişaf edir və işə aldığımız əməkdaşların 2 il sonra eyni bilik, savad və təcrübə səviyyəsində qalmaması üçün mən hesab edirəm ki, onların davamlı inkişaf açıq olmaları çox vacibdir. Buna əlavə olaraq, öncəki suala verdiyim cavabı bir daha fərqli formada təkrarlamaq istəyirəm. Bir insanın, bir mütəxəssisin davamlı tələb olunan bir əməkdaş olması üçün onun peşəkar və sahəvi bilikləri olmalıdır, sosial bacarıqları olmalıdır və şəxsi keyfiyyətləri olmalıdır. Amma bunların hamısı doğru nisbətdə olmalıdır. Yəni, düşünün ki, bunu bir misalla mən nümayiş etdirim. Düşünün ki, bir insan çox güclü peşəkardır öz sahəsində, sahəvi bilikləri ən yüksək səviyyədədir, amma insanlarla ünsiyyət qura bilmir, öz bilik və bacarıqlarını doğru şəkildə rəhbərliyinə təqdim edə bilmir və bu insanın uğurlu olması davamlı sual altında olacaq. Qeyd edim ki, Maarifçi Tələbə Kredit Fondunun icraçı direktoru Araz Paşayev studiyamızda qonaqdır. Araz müəllim, sabahınız xeyir olsun, xoş gəlmişsiniz. Tələbə kreditləri haqqında danışacaq. Çoxlu sayda bizim ümumiyyətlə xəbər ertəsi informasiya şousu başlanan çox böyük bir populyarlıq qazanıb. Təvazökarlıqdan uzaq olsa da mən bunu deməliyəm və Azərbaycanda vətəndaşlar müxtəlif təbəqələrdə olan tamaşaçılarımız bizə baxırlar və onları maraqlandıran valideynləri xüsusilə ucqar rayonlardan bugün Bakıya gələn ali məktəblərdə oxuyan uşaqlar var.
tələbələr var, hansıların ki, ailələrin bəzən imkanları olmur və bu zaman tələbə kreditləri. Bax, bu məsələdə ilişirlər ki, yəni bu nədir, necə, gedəkmi, alaqmı və prosedur necədir? İstəyirdi ki, bu haqda bizə və tamaşaçılarımıza geniş bir məlumat verəsiniz. Təşəkkür edirəm dəvətiniz üçün. Əlbəttə, təhsil tələbə kredit fondu təhsil nazirinin nəzdində Cənab Prezidentin 17 iyun 21-ci il tarixli fərmanı ilə yaradılmışdır. Bəli. Kredit fondunun yaradılmasının əsas məqsədi az təminatlı ailələrdən, yəni cəmiyyətimizin az təminatlı təbəqəsindən olan gənclərin təhsil imkanlarının, yəni təhsil almaq imkanlarının genişləndirilməsi, Bəli. Onların ödənişli təhsilə düşdüyü halda təhsildən imtina etmələri deyil, təhsilini davam etmələrini təmin etməkdir. Bundan əlavə, Təhsil tələbə kredit fondunun daha bir məqsədi təhsilin keyfiyyətinin artırılmasıdır. Bu da təhsil tələbə kreditinin verilməsi qaydaları, yəni Nazirlər Kabineti tərəfindən təsdiq olunmuş qaydalarında öz əksini tapır. Yəni, biz təhsil tələbə kreditini iki növ tələbəyə veririk. Sosial, yəni həssas qruplardan olan Yəni, imkansız ailələrdir. İmkansız ailələr, ünvanlı dövlət sosial yardımı alan, valideynləri işsiz olan, valideynləri əmək pensiyacısı olan, ailələri təmsil edən tələbələr və eyni zamanda öz təhsil haqqını özü ödəyə bilən sadəcə bundan yararlanaraq həmin təhsil haqqı məbləğini digər xərclərinə yönləndirmək istəyən tələbələr üçün şərait yaradırıq. Təhsil tələbə kreditləri dünyanın tam iddialı deyə bilərik ki, bütün ölkələrindən daha yaxşı model üzərində qurulub. Yəni tələbədən heç bir zaminlik, müştəri borc alan, Zəman, yəni, xalon nömrəsini ver, qardaşın zəmanəti gəlinizin... olsun, girov olsun və s. bu kimi məsələlər yoxdur. Tələbədir deyilsin. Tələbədir, əlbəttə. Yəni, borc alan da tələbənin özüdür və proqramın sosial məsuliyyəti çox böyükdür. Yəni, tələbə bugün təhsil haqqını alır, yəni, sosial qrupda təhsil alan tələbələr 2% ilə təhsil kreditini alırlar. Hər bir halda bu təhsil krediti müvəkkil bank vasitəsilə verilir və bu kredit portfelinə xidmət haqqı var. Yəni, bu layihə kommersiya layihəsi deyil, fond kommersiya strukturu deyil və ictimai və sosial məqsədlər misiyanı həyata keçirən bir strukturdur. 6% ilə verilən standart təhsil tələbə kreditləri isə illik 6%. Bəli, illik 6%. Ümumi müvəffəqiyyət göstəricisi 71 bal və ondan yuxarı olan, eyni zamanda sosial qrupa aid olmayan və təhsil haqqının 20%-ni özü ödəyən tələbələrə aiddir. Yəni, bilirsiniz ki, təhsil tələbə kreditləri, yəni həm ali təhsil pilləsinin bakalavr magistr səviyyələrini, orta ixtisas təhsili və peşə təhsilinin yüksək texniki peşə səviyyələrini əhatə edir. Yəni, bu isə illik təhsil haqqı 400 manatdan 10 min manat civarında olan tələbələrə əhatə edir. Proqramın effektivliyi həddən artıq çoxdur. Çünki artıq abituriyent olan insan artıq təhsilə qəbul olarkən, ixtisas seçərkən o ürəyi istəyən ixtisas seçir və həmin ixtisas üzrə ödənişlə oxumaq qorxusu olmayacaq. Yəni, o əgər hüquqşünas olmaq istəyirsə, həkim olmaq istəyirsə və yaxud digər istiqamətlərdə təhsil almaq istəyirsə, o mütləq də mən gedim, çox kiçik balla bir pedagoji universitetdə qəbul olub, müəllim olum, tək ki diplomum olsun, artıq belə düşünməyəcək və öz bilik, bacarıq istəklərinə görə ixtisası seçəcək. Əslində, bilirsiniz, burada düzdür, qanun və s. məsələləri bunları qoyaq. Bu qərarın əslində 17 iyul 2021-ci ildə, bax bu qərarın çox böyük eyni zamanda mənəvi bir məsələsi var. Çünki sabahlarım hər hansı bir mütəxəssis Allah Taaladan bir fitri istedad da verilən bir tələbə Bir pul səbəbindən sabah Azərbaycan dövlətimiz, xalqımız bu mütəxəssisi itirməsin deyə, bax, belə bir qurum yaradılıb. Yəni, çox gözəl bir məsələdir. Amma tələbələr var. Yəni, tələbənin aldığı təqaüd nədir ki, Araz müəllim, hələ onu sonra ödəmək məsələsi var da. Gəlin, belə deyək, bu da çox gözəl məsələyə toxunursunuz. Bəzi ekspertlər yanlış kalkulyasiyalar aparır, müəyyən... Qorxudurlar tələbələr ki, sən onu necə götürəcəksən Ali təhsil pilləsinin bakalavr səviyyəsini götürsək, ortalama illik təhsil haqqı 2100 manat, 2150 manat civarında olur. Yəni, 4 il ərzində bir tələbə 8600 manat kredit götürmüş olur. Həmin krediti heç bir güzəştə düşməsə, faizdən azad olmasa, yəni o güzəşlər haqqında da məlumat verəcəm, 8600 manatı 10 il ərzində ayda 79 manat olmaqla qaytarır. 79 manat? Bəli, bəli. Yəni, bu annuitet hesablanır və ayda 79 manatdan 71 manatı əsas borcdan silinir, 7 manat və
7,5 manatı faiz edir. Yəni, bu hesablamaları istəyirəm, yəni bizim Təhsil Tələbə Kredit Fondunun elektron platforma üzərindən qeydiyyat sistemi var. Yəni, e-tkf.edu.az Təhsil Tələbə Kredit Fondu t-t-k-f.edu.az Və artıq bu həftə ərzində... Maşallah, o qədər müasirdirlər ki, istənilən saytı artıq bilirlər tələbələrimiz. Bəli, bəli, biz artıq kredit kalkulatorunu da oraya yerləşdirəcəyik. Tələbələr öz potensial yükünü hesablaya bilsin. Bundan əlavə bir söz deyim sizə. Yəni, sosial təhsil tələbə krediti almış şəxs 71 baldan yuxarı bütün semestrlər üzrə göstərici göstərsə, faizdən tam azaddır. Əgər həmin tələbə bütün təhsil aldığı müddət ərzində 91-dən artıq, yəni 91 baldan ümumi müvəffəqiyyət göstəricisi daha artıq olsa, aldığı kreditin 50% ona bağışlanır. Yəni 8600 manatdan 4300 manatı ona bağışlanır, əlaç kimi bitirsə. 4300 manatı da faizsiz 120 aya böldükdə bu o qədər də... Çox ağıl düşünülmüş bir mexanizmdir. Eyni bir şey standartda da var. Yəni, standart təhsil tələbə kreditində də 91 baldan yuxarı bütün semestr üzrə təhsili bitirdikdə həmin tələbənin kreditinə nə faiz hesablanmır və onun aldığı borcun 25% dövlət tərəfindən bağışlanır. Yəni, biz həm təhsilin əl çatanlığını təmin etmiş oluruq, eyni zamanda da təhsil keyfiyyətini artırmış oluruq ki, tələbələr stimullaşaraq həmin o vəsaitin daha yarısını yarısını ödəməyi üçün, təmin olması üçün əlaçı olmağa çalışacaqlar. Aha. Buyurun. Və mən, Araz müəllim, bir sual da verim. Ən əsas sual odur ki, sabah tələbə, məsələn, dediniz 10 il ərzində belə qaytarmaq 79 manat ərzində. Hər hansı bir evlənsə, ailə qursa, düzdə aydındır, evlənsə, artıq işdə təmin olunsa, o qaytarmaq bir qədər asan olacaq, 79 manat. Amma sabah hər hansı bir başqa bir kredit götürəndə ona aidiyyat olmayacaq, bankdan deməyəcəklər, sən tələbə kreditin var. Yox, bu bankla bağlı olan məqamlardır, bu müvəkkil bank tərəfindən. Sadəcə sizə bir şey bildirmək istəyirəm ki, tələbə bu krediti aldıqdan sonra ona 4 il normativ təhsil müddətində və yaxud bakalavr səviyyədə, magistr səviyyəsində ona faiz hesablanmır, o geri qaytarılmır. Sonra 2 il güzəş müddəti verilir, ondan sonra 10 il ərzində bunu qaytarır. Mən sizə təşəkkür edirəm. Mən sizə təşəkkür edirəm, Araz müəllim. Araz Paşayev, dostlar, Marifçi Tələbə Kredit Fondunun icraçı direktörüdür. Çox gözəl açılanmada və geniş bir reportajı da biz bu haqda hazırlayacaq. Çünki suallar çoxdur və verilişimiz ərzində də WhatsApp artıq bununla qədər çoxlu sayda məsələlər var. Təəssüf ki, vaxtımız artıq burada yekunlaşdırmaq üzrəyik. Çox gözəl bir addımdır. Sizə uğurlar.